Qurban Bayramı ilə əlaqədar Dövlət Baytarlıq Nəzarəti Xidməti gücləndirilmiş iş rejiminə keçib. Xidmətin nümayəndəsi Yolçu Xəmvəli deyir ki, Respublikanın rayon və şəhərlərində qurbanlıq heyvanların baytarlıq sanitariya tələblərinə cavab verməyən və ticarət üçün xüsusi ayrılmış yerlərdən kənarda satışının və kəsiminin qarşısı alınacaq. Ətlər baytarlıq sanitariya ekspertizasından keçiriləcək. Gələn heyvanlar baytarlıq şəhadətnamə əsasında da gətirilməli. Və gətirilən heyvanlar yoxlanıldıqdan sonra kəsim məntəqələrdə müayinə edilir və müayinədən sonra insanlara təqdim edilir. Bundan əlaqədar yəni yerlərə, kəsim məntəqələrinə də baytar mütəxəssislər təhkim olunub. Eləcə də Bakı şəhərində yəni 11 rayon üzrə baytar həkimləri təhkim edilirlər ki, əgər orada kəsim satış məntəqələri yaradılarsa, həmin satış məntəqələrində tam nəzarət həyata keçirilsin. Gələn heyvanların sağlamlığı önəm daşıyır. Əgər hər hansı xəstə və qeydiyyatdan keçməyən, müayinə edilməyən heyvanlar olarsa, mütləq bunlar nəzarətə götürüləcək. Xəstə heyvanlar satışdan çıxarılacaq. Müayinə olunmayan heyvanlar isə laboratoriya müayinəsinə cəlb ediləcək və lazımi tədbirlər görüləcək. Yəni ki, başqa sözlə desək, İnzibati Xətalar Məcələsinə uyğun müvafiq addımlar atılacaq. Bakıda 11 kəsim məntəqəsi mövcuddur, fəaliyyət göstərir və Qurban Bayramı günlərində də həmin məntəqələr fəaliyyət göstərəcəklər. Digər satış və digər məsələlər isə yerli icra orqanları tərəfindən müəyyən ediləcək və həmin yerlərə isə biz bir daha xatırla qeyd edirəm ki, yəni bizim mütəxəssislər rayonlara təhkim olunublar. Bakının hər bir rayonuna bəzən 4, bəzən 5 baytar mütəxəssis təhkim olunub. Əgər hər hansı satış yeri, yəni icra qurumları tərəfindən razılıq verilərsə, haradasa heyvanların satışı aparılsın, həmin yerlərə nəzarət həyata keçiriləcək. Bakıda qurbanlıq heyvanların satış yarmarkaları sentyabrın 1-də səhər saat 9-dan etibarən fəaliyyətə başlayacaq. Yarmarkalar Nərimanov, Xətai, Sabayıl və Yasamal rayonlarında təşkil olunacaq. Bayram yarmarkaları Kənd Təsərrüfatı və İqtisadiyyat Nazirlikləri ilə birgə təşkil ediləcək. Xatırladaq ki, Qurban Bayramı sentyabrın 1-i və 2-sində qeyd olunacaq. Xanım Ağıyeva, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.